Qarabağda antiterror əməliyyatının başlamasının əsas səbəbləri Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə qarşı davam edən təhlükələr idi. Əməliyyat Ermənistan silahlı qüvvələrinin və qanunsuz silahlı dəstələrinin hələ də Qarabağda mövcudluğuna, bu qüvvələrin Azərbaycan ərazisindən tam çıxarılmamasına cavab olaraq həyata keçirildi. 2020-ci ildəki 44 günlük müharibədən və üçtərəfli bəyanatın imzalanmasından sonra Ermənistan bu bəyanatın şərtlərinə əməl etmədi. Silahlı birləşmələri Azərbaycan ərazisindən çıxarmadı və regionda separatçı hərəkatlara dəstək verməyə davam etdi. Eyni zamanda bu dövrdə Ermənistan silahlı qüvvələrinin müxtəlif təxribat xarakterli addımları, o cümlədən Azərbaycan ordusuna qarşı hücumlar, mina bastırma halları və digər hərbi fəaliyyətlər vəziyyəti gərginləşdirdi. Azərbaycanın məqsədi regionda qanunsuz silahlı qrupların zərərsizləşdirilməsi, regionun tam təhlükəsizliyinin təmin edilməsi və suverenliyinin bərpası idi. Bu əməliyyat həm də Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əhalisinə qarşı deyil, yalnız qanunsuz silahlı birləşmələrə və separatçılara qarşı yönəldilmişdi. 2023-cü ilin sentyabrın 19-unda Əhməd Bəyli Füzuli Şuşa yolunda tank əleyhinə minaların partlaması nəticəsində mülki şəxslər və polis əməkdaşları öldürüldü. Bu hadisə 30 ilin səbir kasasını daşıran son damla oldu. Faktlarla bağlı Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin mütəşəkkil dəstə tərəfindən təkrar odlu silahdan, partlayıcı maddələrdən və qurğulardan istifadə etməklə terrorçuluq, milli ədavət və düşmənçilik niyyəti ilə iki və ya daha çox şəxsi öldürmə və digər maddələri ilə cinayət işi başlanıldı. Daha əvvəl Erməni Hərbi Birləşmələri Azərbaycanla Ermənistanın şərti sərhəddində müxtəlif təxribatlara əl atırdılar. Hər nə qədər müzəffər Azərbaycan ordusu tərəfindən susdurulsalar da, layiqli cəzalarını alsalar da, görünən o idi ki, tarixən aldıqları cəzalardan dərs götürmək əvəzinə öz mənfur xəyanətkar əməllərindən əl çəkmək fikrində deyildilər. Baxmayaraq ki, Ali Baş Komandan İlham Əliyev dəfələrlə erməniləri əldə edilmiş razılaşmaları pozmamağa, məğlubiyyətləri ilə barışıb Azərbaycan bayrağı altında qanunlarımızın himayəsi ilə yaşamağı qəbul etməyə çağırmışdı. Əks təqdirdə isə dəmir yumruq yerindədir və əvvəlkindən də güclüdür deyərək xəbərdarlıq etmişdi. Sentyabrın 19-unda Azərbaycanın Qarabağ bölgəsindəki separatçı erməni silahlı qüvvələri bir sıra geniş miqyaslı hərbi təxribatlar və terror hücumu törətdilər. Nəticədə bir neçə saat sonra qisas nəinki məhşərə, heç sabaha da qalmasın ideologiyası ilə Azərbaycan ordusu Qarabağda qanunsuz erməni qruplaşmalarına qarşı antiterror tədbirlərini başlatdı. 24 saatdan az çəkən bu əməliyyatlarda separatçılar və onlara dəstək verən Ermənistan silahlı qüvvələri tam məğlub edildi. Rəşadətli Azərbaycan ordusunun Ermənistan silahlı qüvvələrinin qanunsuz hərbi birləşmələrini ağ bayraq qaldırmağa məcbur etdi. Azərbaycan Respublikasının ərazi bütövlüyü, suverenliyimiz tam bərpa edildi. 23 saat 3 dəqiqə boyunca Azərbaycan ordusu dünya hərb tarixinə adını qızıl hərflərlə həkk etdi. Bütün dünya üç rəngli müqəddəs bayrağın Qarabağdakı dağıdılan bütün separatçı yuvalarında necə dalğalandığına şahidlik etdi. Azərbaycan bayrağı Xankəndi meydanında zirvəyə qaldırıldı. Bəli, minimum itkilərlə sona çatan bu əməliyyatı dünya hərb tarixinin mükəmməl örnəyi hesab etmək olar və bu qələbənin memarı Ali Baş Komandan, Prezident İlham Əliyevin peşəkar, uzaq görən siyasəti və plana əsasında azad olunan torpaqlarda qanları ilə tarix yazanların əməyi danılmazdır. Antiterror tədbirləri Azərbaycanın hərbi gücünün hərbi qüdrət səviyyəsinə qalxdığını, ölkəmizdə hərbi quruculuq işinin mükəmməl şəkildə davam etdirildiyini və xalqımızın qələbə əzminin sarsılmaz olduğunu bir daha dünyaya nümayiş etdirdi. Bunu televiziyamıza açıqlamasında siyasi şərhçi İlyas Hüseynov deyib, o vurğulayıb ki, antiterror tədbirləri ilə torpaqlarımızın işğal altında qalmasına son nöqtə qoyuldu. Azərbaycan ordusu vətən müharibəsindən sonra qazandığı təcrübəni döyüş meydanında sərgilədi və yalnız hərbi Azərbaycan ərazi bütövlüyünə, milli maraqlarımıza və təhlükəsizliyimizə təhdid aradan müxtəlif elementlər aradan çıxarıldı və ardınca könüllü surətdə vətəndaşı olduğu, pasportu daşıdığı ölkəyə Qarabağ erməniləri üst tutdular. Reinteqrasiya planı təqdim olunsa da, onlar Ermənistan ərazisinə könüllü surətdə köç etdilər. Və eyni zamanda burada Azərbaycan
dövlətinin humanistliyi də bir daha özünü ən bariz formada göstərmiş oldu. Mənə elə gəlir ki, lokal xarakterli antiterror tədbirlərindən sonra həm sərhədlərin müəyyənləşdirilməsi, həm kommunikasiya xətlərinin açılması, həm ümumilikdə sülh müqaviləsinin imzalanması ilə bağlı Azərbaycanın çox mühüm imkanları formalaşdı. Bugün antiterror əməliyyatından sonra azad olunan ərazilərdə bərpa, quruculuq və qayıdış işləri sürətləndirilir. Bu fəaliyyətlər bölgənin inkişafını və yerli icmaların yaşam şəraitinin yaxşılaşdırılmasını təmin etmək məqsədi güdür. Geri dönüş və bərpa proseslərinin uğurlu olması gələcəkdə sülh və sabitliyin təmin olunmasına müsbət təsir göstərəcək. Beləliklə, bu tədbirlər yalnız fiziki infrastrukturu bərpa etməklə kifayətlənmir, eyni zamanda insanların ümidlərini və həyat keyfiyyətini də artırmağı hədəfləyir. Aytən Sakitqızı, APA TV.